x1 və x2 ədədləri verilən kvadrat tənliyin kökləridir. Kökləri 3x1 və 3x2 olan kvadrat tənlik aşağıdakılardan hansıdır? V teoremini əsasən qeyd edə bilərik ki, birinci tənlik üçün tənliyin köklərinin cəmi x işarı ilə ikinci həddin əmsalına, yəni mənfi 2-nin əksinə, yəni 2-yə bərabərdir. Tənliyin köklərinin hasili isə olduğu kimi sərbəst həddə, yəni mənfi 4-ə bərabərdir. Əgər biz 3x1 üstəgəlsin 3x2 yazsaq, bu zaman 3 vurulsun, x1 ilə x2-nin cəmi, yəni 2, bərabərdir 6 alarıq. Və 3x1 vurulsun, 3x2 bərabərdir. Qeyd etsək, 9 vurulsun, x1 ilə x2-nin hasili, yəni mənfi 4 bərabərdir, mənfi 36 alarıq. Deməli, yeni kvadrat tənliyimiz x kvadratı çıxılsın 6x və çıxılsın 36 bərabərdir 0 şəklində olacaqdır. Doğru cavab